İlk öncə öz platforma haqqında məlumat vermək istəyirəm. Deməli, deputat heç vaxt nəyəsə söz verə bilməz. Yəni, vəd verə bilməz. Çünki bu işlər müəyyən tənəqələrdə həll olunur. Ona görə deputat yalnız bunların haradasa müzakirə olunmasına, bir gündəliyə çıxarılmasına nail ola bilər. Mən də 8 bəndli platformamla sizin qarşınıza çıxmışam. İlk problem nədir? Gənclər arasında mövcud olan işsizliyin aradan qaldırılması uğrunda, yönümündə müəyyən məsələləri Milli Məclisdə çıxarmağa nail olmaq. Çünki mən desən ki, onu həll edəcəyəm. Bu yanlış bir şeydir. Ora çıxarmaq üçün müxtəlif vasitələrdən, yəni bütün vasitələrdən istifadə edəcəm. Mənim kəndimdə yaşayan insanlar bilir, yəni mən kənddə də, digər kəndlərdə deyən insanlara vaxtında yəni, ələbələrindən istifadə edib köməklər göstərmişəm. Bu məsələ haqqında demək istəyirəm ki, bu məsələnin həlli onlarda işsizliyin aradan qaldırılması üçün cənab prezidentimizin həm sərəncamı var, həm fərmanı vardır. Məhz bu fərmanların, belə sərəncamların yerinə yetirilməsi, ünvanına çatması üçün əlindən gələni edəcəm. Və müəyyən qurumlarda bunların müzakirəsində çalışacaq. Yəni, bir iş yeri açılırsa, əlbəttə gənclərimiz orada işləməlidir. Çünki onlar işləməsələr, onlar pis yollara gedə bilirlər. Müxtəlif təriqətlərə, müxtəlif məhzəblərə məcburdur da, pul lazımdır, ailəni dolandırmaq lazımdır. Gəncdir, başı dumanlıdır. Biz, məsələn, bir ailə qurmaq istəyir, görür ki, ailə qurmaq üçün pul lazımdır. Məcburən belə pis yollara gedirlər. İlk növbədə onların o pis yollara getməyin də qarşısı alınır. Bundan əlavə, ikinci bəndim sosial və tibbi sığortadır. Deməli, hər bir şəxsdə qırmızı tibbi sığorta kartı var, sosial sığorta kartı. Hər bir vətəndaşın əksəriyyətində var. Bir müddətdən sonra məlum oldu ki, o kartda istəyir işləyən şəxs olsun, istəyir işləməyən şəxs. Əgər o kart onda varsa, o adam xəstələnirsə, o həmin kartın öz nizamnaməsində belə yazılıb ki, onun bütün xərcləri hətta digər xərclər ödənməlidir. Vaxtında vətəndaş o kartı götürüb, onun ardınca həmkarlar itibar vasitəsində düşsə, öz pulunu geri ala bilər. Bu məsələləri qabardacaq mən. Üçüncü bəndim belədir. Qocalar arasında təyin olunmuş pensiya yaş şərtinin minimuma endirilməsi üçün çalışmaq. Belə götürək, mən öz yaşadığım kəndini götürürəm. Mənim kəndimdə artıq qoca adama az rəst gəlmək olar. Nəyə görə? İnsanlar artıq çox yaşamır. Orta yaşda dünyadan keçirlər. Və onların bütün o illər boyu ödədiyi kommunal xidmət, işıq pulu, avtobus pulu belə ödəyir. Onlar hamı dövlətin vergi balansına keçir və o vətəndaş vaxt, o yığılır, balans yaranır orada. Və bu vətəndaş bunu almalıdır, ala bilmir. Mən də bu məsələnin qabardılmasına, çünki mənim aidiyyətdir. Belə bir qanun da yoxdur ki, onun zəhməti onun uşağına verilsin, yəni ailəsinə. Mən bunun üçün çalışıram ki, əgər o ailədə belə bir şəxs varsa, bu onun ailəsi onu alsın. Bəs bunun zəhmət niyə çəkir bu? 4. Hərbidə olan əskərlərimizin məvazini. Deyərsiniz, bu məsələ nədir? Deməli, hərbidə əskərlərin məvazini qaldırılmasına çalışıram. Nəyə görə? O məvazinin validinə yönəlməsi üçün əlləşərəm. Əgər əskər oradadırsa, onsuz da onun yeməyi verilir, içməyi verilir. O pulu alıb başqa şeylərə. Elə qoy, validin evdə onu alsın, heç olmasa bilsin ki, mən övladımın zəhmətini boşuna. Çünki kasıbın uşağı gedir, xidmət edir, gəlir, iş axtarıb tapa bilmir. Bu məlum məsələdir də. Bu məsələni də qabartmağa çalışacağım. Bu Azərbaycanda bildirmək istəyirəm, hələ bir günə qədər bu məsələ meydana çıxmayıb. 6-cı bənd isə vətəndaşların dövlət tərəfindən əvəzsiz olaraq vətəndaşlara verilmiş paybəlli torpaqlarının. Hamıya belə bir sual verirəm. Bizim hamımıza əvəzsiz olaraq paybəlli torpaq verilib. Sual verirəm. Sabah məsələ mənə verilib. Qardaşıma da verilib. Mən sabah ailə qurdum. Bəs uşaqlarımın payı. Bu necə bölgü oldu ki? Mənə verilib, qardaşıma verilib, əmimə verilib, dayıma verilib. Onlar hamı evlənib, ailə quranda onların uşaqlarının payı yoxdur. Amma digər sektorlar həmişə artan sektordur da. Yaxşı, bu necə bölgüdür? Mən belə bir təkliflə çıxış edəcəm ki, bu paybəlli torpaqlar, birisi Lənkəran rayonu, Dağaran rayonudur. Burada torpaq çatışmamasını var. Məsələn, mən çalışacağım ki, belə torpaqların
fərdi yaşayış evi üçün ayrılması təmin olunsun. Çünki Pəhləvanlı torpağın artıq Quvar ayında, digər İsmaili rayonunda yanvar, keçən yanvarından başlanıb fərdiləşməyə. Abşeron yarımadasında ümumiyyətlə fərdiləşir. Hətta amma Lənkəran rayonunda torpaq yoxdur, bilirsiniz. Bəs cəmat harada tiksin, vətəndaş harada tiksin, hara getsin? Bəlkə ev almağa pulu yoxdur. Bu məsələni Milli Məclisdə müzakirəsində nail olacaq. Sonra 7-ci bəndim budur ki, dövlət tərəfindən layihələrə salınmış yergi orqanlar tərəfindən qarşısı alınmış bütün yəni tikindisinin, tutaq ki, layihələrin qarşısının kənd yollarıdır, su bəndləridir, kəndlərin işıqlanmasıdır. Bu layihələr də var. Cənab Prezidentimiz bunu verib. Birinci il deyil. Bu haqda sərəncamı var ki, bütün kənd yolları, bəlkə siz deyişdinizdir, deyilcək, yol çəkilsin. Sual verəm, 20-ci əsrdə yaşayır. Siz İranda bir sual versiniz ki, Türkiyədə hansısa ölkədə peş, biraz gülməli gələr olaraq, peş nədir? Yol. Niyə bizim yol problemimiz olmalıdır ki? Bizim Prezidentimiz hər sərəncamı verir ki, bütün kənd yollarını çəkir. Niyə çəkmirlər? Çəkirlər, amma sənəddə çəkirlər. Bu kəndlər arasında, qəsəbələr arasında, dairəmə daxil olan məntəqələr arasında hansı bir kəndin yolun çəkilməsi problemi varsa, onun aradan qaldırmasını çalışacaq. Amma hər bir kəndin yolu olmalıdır. Çünki biz Avropaya yapışmışıq. Sonuncu, 8-ci maddə dairəmə daxil olan aran kəndləri bilirsiniz, dəniz səviyyəsindən aşağıda yerləşir. Buna görə, ümumiyyətlə, dünyanın bütün ölkələrində pul edəndir. Bizi Lənkəran özü 30 metr aşağıda yerləşir dəniz səviyyə, dünya okyanı səviyyəsində. Amma yarım metrdən su çıxırsa, biz burada əsrlər boyu, artıq əsrlər boyu da 200 ildir biz gəlir burada yaşamışıq, yaşayırıq, bizim babalarımız gəlir. Dağla nəzərdə tutaq, onların yaş həddi nə qədərdir, bu bizim yaş həddimizə. Bugün Aran zonasında yayılan ən böyük xəstəlik nədir? Sel, yağış, siz bilirsiniz, hər onunla bir sel olar. İndi hər dəqiqə yağış yağdır, sel su qalxır. Səbəb nədir? Su kanalları. Rusun vaxtında onların uqlunu bəlli idi. Su hardan hara gedir. Düzdür, həmən xəndərlər ölçüldü, amma onun biri xəndərin əvzində ikisi qazıldı. Lakin onların heç biri uqluna düz deyil. Və bu sellər daşdı, quyular qarışdı. Quyular qarışdı, üzr istəyirəm, digər bir bizim həyətdəki digər təsərrüfat obyektlərinin onlar da çirkablarla qarışır, sonra biz onu içirik. Bu dəqiqə bütün Aran kəndlərdə ən çox yayılmış xəstəlik, bağırsaq xəstəliyi nədən yaranır? Ütübətdən yaranır da. Prostata adenomaya çevrilir. Cavan yaşda, 50 yaşda, 40 yaşda dünyadan keçir. Mənim kəndimdə cavanlar belə dünyadan keçir. Bu məsələni o kompensasiyanın ödənilməsini təmin edəcəm. Bir də ki, kəndlərimizdə quraşdırılan Azərsel birisi dirəkləri var. Bəzilərdir ki, dirək kimisə həyətindədir, onun pulu verir. Bəs onun dalğası bizə gəlir axı. Şəkər indi adı haldır hamıda. Təzik, bu haradan çıxdı, əvvəl belə bir şey yox idi. Bunların, bütün bunların təzikləri, gücü bizə düşür. Və bu dirəklərin də ya kompensasiya ödənilsin, ya da bunlar ümumiyyətlə aradan götürürsün. Bu mənim sizə açıqladığım platformadır. Əlbəttə ki, bu ilkin pillə içindir. Əgər siz mənə etimad göstərsəniz, məni seçərsəniz, səs verərsəniz, mən bundan da böyük işlər görərəm. Yəni, nə problem olursa görürsünüz ki, vətəndaşın çox problemi olur. Eşitmirlər yerli orqan. Bələ yerli orqan eşitməz də. Yerli orqanı ora qoymur ki, sən onu eşitmə, onun qarşısını al. Bəs belə halda kim onun adına gələr? Ya ziyalısı, ya onun seçdiyi namizəd. Cənab Prezidentimiz İlham Əliyev deyil. Dəfələrlə qeyd edib ki, bu dəfə belə olmayacaq. Siz tanıyan adama səs verin. O şəxsə səs verdiniz, o sabah getdi. Onun nə nömrəsini bilirsiniz, nə ona çıxa bilirsiniz, nə bir dərzi deyə bilirsiniz. Bu sizin günahınız. Elə siz elə adama verin ki, onu tanıyın da, bilin ki, bu adama bir səs deməli, biz buna son qoymalıyıq. Bugünkü məqsəd bizim seçilməyimiz deyil ki. Biz onları durdum əli. Onlar bilməlidirlər ki, artıq bizim bəyənmədiyimiz xalq öz seçimini edib. Məcbur qalıb özünə seçim arayıb. Öz namizədini artıq verib.
Onlar bilməlidirlər ki, biz bu dəfə onların qarşısında müəyyən maneələr qoyuruq. Gələn seçkilərdə inşallah bizdən də güclü namizədlər onlara digər maneələr qoyar. Və beləliklə bizim nəvələrimiz bizə çox sağ olun. Hamınızı dostluq fevralda mən Ali Bakı Böyükağ oğluna səs verməyə dəvət edirəm. Çox sağ olun, təşəkkür edirəm. Bir dəqiqə müsir demək istəyir. Çox vətəndaş deyir ki, biz səs veririk də. Axı, oradan başqası çıxır. Digər məsələ, seçki məntəqələrin çoxu məktəblərdə yerləşir. Gedirəm, baxıram, həmən məktəbdə nə istəyir sistem var. Şagirdlər heç bir... Axı, onlar niyə utanmırlar ki, o məntəqədə o seçkini, o nə bilim, o, müəyyən şəxsləri seçməyə çalışırlar da. Heç olmasa utansınlar ki, burada oxuyan uşaqları, babalıları tutarır, bu soyuqda, qazanxana yox, istislik sistemi yox. Məsələn, məktəb tikmək yaxşıdır. Və məktəb yerinə yaxşı olardı ki, sağlam cəmiyyəti, sağlam gəncləri böyütmək üçün şərait olsun və onlar sonra gedib orada oxusunlar. Məsələn, xəstəxanələrdə gedirsən, bütün aparatura var. Amma onun başı çıxan yoxdur ki. Məsələn, Lənkəranda sizə qeyd edirəm. Birdən bir şəxsin boğazına bir şey qalsa, onun aparaturası yoxdur burada. Bakıya çatana qədər o adam yarım saatda tapşırır. Yəni, 2 saatda, ən çox 1 saat yarıma tez getmək olar. Tomografiya nol vəziyyətdədir. Ayaq müəllim də qeyd edirədi. Mütləq deyil, siz mənə səs verəsiniz. Gənclərə versəz, udarsınız. Çünki onlar sizin daxilinizdən çıxan, onlar sizin içərisindən çıxır. Parlament onsuz da gəncləşəcək, onsuz da cənab prezidentimiz verdiyi qərar yerinə yetiriləcək. Nə qədər o qəncə şəxslər əlləşirlərsə, kəndlərə avtobus göndərirlər. Deyirlər ki, onsuz da yeşikdən başqa, madəm ki yeşikdən başqası çıxar, bizdən nə istəyirlər onda? Gəpsinlər çıxsınlar yeşikdən də. Onlar bir yeşikdən çıxarlar, amma o yeşikdən çıxmaz. İnşallah başqa yeşikdən. Çox sağ olun, təşəkkür edirəm. İndi isə kimin sualı var, çəkinməsin, kim danışmaq istəyir, problemləriniz var, hansı məsələ sizi maraqlandırır, narahat olmayın, soruşun biz cavablandıraq. Aksa qız xeyirdən ver Mənim sözüm olur, özü bir qoca kişiyəm, xəstəyəm. Burada əhləşənlər, mən bunlar belə baxıram ki, bunlar sizi belə qarşıdırırlar ki, bunlar sözdən dönməzlər. İndi mən bilmirəm. Pul belə bir şeydir, siz sözdən dönsünüz, öyə deyə bilmərəm. Şey, İlkinlərini dedik ki, bu kütüldə adam çıxarıyıq, biz dahi onlara inan veririk. Əsliyyə misal çəkildi, boksiz məliyyə. Əsliyyə kərəmə vermədilər. Kərəmin əsli atası dedi, kərəmə, sən elə bir yala deyilə ki, dünya boyda olsun, onda mən sənə qızı verəcəm. Deyil, bir milçək gəldi vəzəliyə başımdan keçəndə bir xərçəl aldı, bunu gəldi, yer aya. Kəllə paşası ki, Misilxan şəhəri döndürdü. Qabırqaların çadır qurduq, oturdu, dərisi ilə gün çıxana, gün batana sarıdı. İndi biz bu köylələrə bir inan verir. Nə ədədə yalan verir, gövrü verir, çox şeyli yoxdur. Allah sizə can sağlam verir. Demək istəyirəm, bir gün siz bizə yox öz gələcəkdə səs versiniz. İnşallah bir Allah bilir ki, nə olacaq gələcəkdə, heç kim bunu bilə bilməz. Bu dəfələrlə sübut oldu, bunu Firona da bildirib anlatalım. Yəni sən saydığını say, gör fərək nə səbəb. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun.